2016-cı ilin döyüş hazırlığı proqramına uyğun olaraq Dövlət Sərhəd Xidmətinin Çevik Hərəkət Bölmələrinin və Aviasiya Qüvvələrinin iştirakı ilə 2016-cı ilin may ayının 17-sindən 19-una dək Ağgöl Səhra Təlim Mərkəzində Azərbaycan Respublikasının Dövlət Sərhədinə pozaraq hücuma keçmiş düşmən qüvvələrinin hücumun qarşısına alınması, əks həmlədən hücuma keçərək düşmən qüvvələrinin məhv edilməsi və Dövlət Sərhədinin bərpa edilməsi mövzusunda iri miqyaslı taktiki təlimlər keçirib. Təlimlərin əsas məqsədi Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin tapşırıqlarının icrası, şəxsiyyətə, vətənə məhəbbəti, qələbəyə inam, döyüş zamanı dözümlülük, mətanətlilik və qorxmazlıq vərdişlərinin aşılanması, eləcə də çevik hərəkət bölmələr və aviasiya qüvvələri arasında əlaqələndirmənin və idarəetmə orqanlarının real döyüş şəraitində birgə fəaliyyətinin yoxlanılması və təkmilləşdirilməsi olub. Döyüş atışlı təlimlərinin 3-cü mərhələsi Dövlət Sərhəd Xidmətinin rəisi Sərhəd Qoşunlarının komandanı General Polkovnik Elçin Quliyevin rəhbərliyi altında həyata keçirilib. 3 mərhələdə keçirilən təlimlər zamanı Dövlət Sərhəd Xidmətinin qüvvə və vasitələri tərəfindən şəhərdə düşmənin dövlət sərhədini pozmuş qoşun qrupları zərərsizləşdirilmiş və dövlət sərhədi bərpa edilib. 3-cü mərhələnin başlanğıcında pilotsuz uçuş aparatı vasitəsilə düşmən qüvvələrinin yerləşməsi müəyyən edildikdən sonra düşmən arxasında kəşfiyyat fəaliyyətini həyata keçirmə məqsədi ilə təyyarə və helikopterlərdən paraşutlarla desantın atılması təmin edilib. Hava desantının uğurlu əməliyyatlarından sonra şərti düşmənin qayıq məntəqələrinə və dövlət sərhədini pozmuş zirehli texnikalarına qarşı döyüş helikopterlərindən və zenit artilleriya qurğularından açılan atəşlə onların irəliləməsinin qarşısı alınıb. Düşmən qruplarına havadan dəstək üçün göndərilmiş döyüş helikopterləri daşınan zenit raket kompleksləri vasitəsilə məhv edilib. Düşmən hücumunun qarşısına alan qüvvələrimiz atəş üstünlüyünü əldə etməklə çevik hərəkət bölmələrinin sürətli əks hücuma keçməsinə şərait yaradıb. Daha sonra zirehli texnikalar üzərində hücuma keçən bölmələrimiz düşmənin dayaq məntəqələrində yerləşən canlı qüvvəsini və zirehli texnikalarını sərras atışlarla məhv ediblər. Döyüşə yerlilən ikinci eşalon qüvvələri düşmənin ehtiyatlarını məhv edərək dövlət sərhədini bərpa ediblər. Təlimlərdə döyüş əməliyyatları zamanı helikopterlər vasitəsilə döyüş bölgəsinə əlavə qüvvələrin çatdırılması, yaralıların təxliyə edilməsi, sıradan çıxmış avtomobil və zirehli texnikaların təmir-təxliyə qrupu bölmələrin real döyüş şəraitində idarə olunmasına, çevik hərəkət qüvvələr və aviasiya bölmələri arasında yüksək qarşılıqlı fəaliyyətə nail olunub. Təlimlərdə zenit qurğularından, helikopterlərdən, zirehli texnikalardan, minaatanlardan, iri çaplı pulemyotlardan, qumbaraatanlardan döyüş atışları və raket buraxılışları müvəffəqiyyətlər həyata keçirilib. Şəxsiyyət tərəfindən möhkəm intizam, yüksək peşəkarlıq və döyüş hazırlığı nümayiş etdirilmiş, döyüş atışı vərdişləri təkmilləşdirilib. Dövlət Sərhəd Xidmətinin çevik hərəkət bölmələri və aviasiya qüvvələri qarşıya qoyulmuş döyüş tapşırıqlarını uğurla yerinə yetirib, təlim müvəffəqiyyətlə başa çatıb. Dövlət Sərhəd Xidmətinin rəisi Sərhəd Qoşunlarının komandanı General Polkovnik Elçin Quliyev təlimdə iştirak edən şəxsiyyəti qarşıya qoyulan vəzifələri uğurla yerinə yetirdiklərinə görə təbrik edib, döyüş hazırlığını daha da gücləndirməsi üzrə bölmələr qarşısında yeni tapşırıqlar müəyyən edib. Azərbaycan sərhədçilərindən Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyev tərəfindən qarşıya qoyulan bütün tapşırıqları şərəflə icra etməyə daim hazır olduğunu xüsusi vurğulayıb. Cabir Məmmədov, Səs TV.